Sərmayəsiz e-ticarət modeli olan dropshipping haqqında keçən videoda bəhs etmişdik. Amma həmin videoda məqsədimiz ölkə daxilində müştərilər tapıb onlara xidmətlər satmaq idi. Bu videoda isə artıq ölkə xaricində müştərilər tapıb onlara öz görmədiyimiz xidmətləri satacağıq. Bilməyənlər üçün deyim ki, dropshipping eyni ilə dropshipping mentingindədir. Yəni biz burada ortada aracı rolunu oynayırıq və eyni ilə dropshippingdə olduğu kimi xidmətləri son istehlakçıya çatdırırıq. Sadəcə dropshippingdə fiziki məhsullar istifadə edildiysə, burada xidmətlərdən istifadə edəcəyik. Bu xidmətlər istənilən kateqoriyaya aid ola bilər. Məsələn, grafik dizayn, web dizayn, motion dizayn, SMM, reklam və istənilən ağızda gələ biləcək və biznes üçün istifadə edilə bilən istənilən xidməti satmaq mümkündür. Dropshippingin bu modelinin başqa bir üstünlüyü ondan ibarətdir ki, burada müştərilərimiz xarici olduğuna görə bizə dollarla ödəniş edəcəklər və istəsək biz öz işçilərimizi, yəni freelancerları ölkə daxilindən götürə bilərik. Beləcə biz onlara manatla ödəniş edəcəyik və gəlirlərimiz isə dollarla olacaq. Və bu da daha çox kar qalması deməkdir. İndi də gəlin addım addım dropshippingin bu modelinə necə başlamaq olar ondan bəhs edək. İlk işimiz təbii ki, niş seçməkdir. Çünki xarici bazar bizim bazardan daha çox segmentləşib. Burada istədiyimiz bir niş seçə bilərik. Məsələn, SMM, copywriting, reklam və istənilən xidmət sahəsini seçməyimiz mümkündür. Təbii ki, nişimizi seçdikdən sonra bu haqda biraz araşdırma aparmaq lazımdır və həmin nişdə həmin xidmətləri göstərən hansı şirkətlər var, hansı agentliklər və yaxud bizneslər var, bunlara baxmaq lazımdır. Çünki artıq onlar bizim rəqiblərimizdir və biz qiymət qoyanda, eləcə də təklif verəndə həmin rəqibləri nəzərə almalıyıq. İkinci işimiz peşəkar bir səhifə yaratmaqdır. Buna əsasən Instagram və Facebook səhifələri aiddir, amma istəsəz bir vebsayt da aça bilərsiniz. Təbii ki, vebsayt açmaq, domain almaq və hosting xidmətlərindən istifadə etmək biraz pul istəyəcək, amma əgər istəyirsinizsə Google Sites vasitəsilə pulsuz vebsaytınızı yarada bilərsiniz. Həmin sayt sahəsində öz müştərilərinizə verəcəyiniz xidmətlər və qiymətlər haqqında məlumat verməyiniz mümkündür. Əgər sayt yaratmasanız belə, ən azından bir Facebook və Instagram hesabınızın olduğuna əmin olun. Növbəti addım təbii ki, müştəri tapmaqdır. Müştəri tapmağın üsulları haqqında əvvəlki videoda danışmışdıq. Amma bu videoda daha fərqli bir üsulla məsələyəcəm, onu da birazdan göstərəcəm. Müştərini sosial media hesablarından və yaxud saytlardan istənilən yerdən tapmaq mümkündür. Eləcə də LinkedIn hesablarına girib bizneslərə nəzər salaraq onların zəif cəhətlərini aşkar edərək həmin cəhət üzrə xidmət təklif edə bilərsiniz. Məsələn, hər hansı bir LinkedIn hesabına girərək onların şirkətinin çox ucuz və yaxud bərbad bir vebsaytı olduğunu görsəniz, həmin biznesə vebsayt xidməti təklif etməyiniz mümkündür. Və yaxud daha bir yol olaraq Google Maps-a girin, istədiyiniz ölkəni seçin, məsələn Amerika, İngiltərə və s. və həmin ölkədəki biznesləri araşdırın. Və son addım təbii ki, təklif eləməkdir. Burada təklifimizi mail vasitəsilə eləyəcəyik, çünki bizdən fərqli olaraq xarici bizneslər mail ilə yazışmağa və yaxud mail ilə alış-veriş eləməyə daha çox üstünlük verirlər. Bir şey qeyd edeyim ki, açıqlama hissəsindəki Telegram qrupuna daxil olaraq həmin qrupda bu PDF dosyasını yükləməyiniz mümkündür. Həmin dosyanın içində göndərə biləcəyiniz mail templatelərə və yaxud başqa dropshippingə aid olan önəmli məlumatlar var. İstəsəniz onları pulsuz şəkildə yükləyib istifadə edə bilərsiniz. İndi gəlin hər şey praktiki olaraq necə gedir ona nəzər salaq. Mən özümə qısa və uzun video hazırlaman işi seçdim. Üstəlik bu işi özüm də görə biləcəyim üçün mənə heç bir problem olmayacaq. Bu nişi seçdikdən sonra bu xidmətə ehtiyacı ola biləcək insanları axtarırım. Məsələn, buna ən çox YouTube elərinə və TikTok elərinə ehtiyacı ola bilər. Çünki onlar daimi şəkildə video kontent üzərində işləyirlər. Ona görə də gəlin elə birbaşa YouTube üzərində necə axtarış elədiyimə nəzər salaq. Deməli, biz burada müştərilər tapmaq üçün təbii ki, YouTube axtarış hissəsindəki filtrlərdən istifadə edə bilərik. Amma mənim burada məqsədim YouTube-da hansı cür videolar çəkən şəxslərin bunlara ehtiyacı olduğudur. Təbii ki, ilk öncə burada keşfət hissəsində önümüzə çıxan videolara baxmanız mümkündür. Bu sizdən asılıdır, çünki YouTube-da hansı alqoritma ilə videolar bəyənmisinizsə, videolar izləmisinizsə, önünüzdə ona bənzər videolar və yaxud ona bənzər kanallar çıxacaq. Mən hələ ki burada bəzi az izləməsi olan kanallara baxacağam, daha sonra isə axtarış hissəsindən başqa videolar və kanallar tapmağa çalışacağam. İlk növbədə belə bir kanal var və bu kanalı yeni bir hissədə açıram. Daha sonra belə bir kanal var, bunu da açıram. Daha sonra aşağı hissədə bu türkdür. Türklərə və Azərbaycanlılara, xüsusilə də az izləməsi olanlara xidmət təklif etməyə ehtiyac yoxdur. Hələ ki bu iki kanal. Birincisinin adı Jordan Hu-dur və onun 3310 abunəçisi var, çox güman ki. Gördüyünüz kimi Instagram adresi də var və cəmi 5 dənə videosu var. Bir ay öncə başlayıb və ilk videosu 61 min izlənib, daha sonra 22 min, 2400, 1500 və ən son paylaşdığı bir gün öncə 671 izlənib. Bu demək olar ki, təşrif göndərə biləcəyim ən yaxşı kanallardan biridir. İndi isə gəlirəm burada haqqında hissəsinə, aşağı enirəm, buradakı e-postu görmək mümkündür. Biznes sorğuları üçün e-post gördüyünüz kimi burada yazılıb. Və e-posta bax sözünə basanda həmin e-postu görmək mümkündür. Burada robot olmadığıma təsdiq etməliyəm.
Təsdiqlədikdən sonra e-post artıq görünəcək və onu kopyalayıb ona mesajlar və yaxud təşriflər göndərə bilərəm. Aha, e-post buradadır və həmin e-postu kopyalayıb saxlayıram. Digər hesabları bağlayırıq və gəlirik axtarış hissəsinə. Təbii ki, mənim portfolyom YouTube kanalım və Instagram hesabım olacaq. Əgər siz də hesab açmışsınızsa, ora başqa videolar, başqalarının, freelancerların videolarını yükləyərək onu portfolyo kimi istifadə edə bilərsiniz. Ona görə də mənim kanalıma uyğun videolar seçən şəxsləri axtaracağım. Məsələn, bura yazıram dropshipping. Dropshipping yazdıqdan sonra axtarışa verirəm. Və buradakı filtrlər hissəsindən bu ay filtrini seçirəm. Daha sonra yenə filtrlərə gəlirəm. Təxminən 4 dəqiqə, 20 dəqiqə arası olsun. Yenə filtrlərə gəlirəm. Bunlara ehtiyac yoxdur. Baxış sayı olaraq seçirəm. Önümüzdə təbii ki, ən çox izlənmiş videolar gələcək. Amma bir az daha aşağı indikdə daha az izlənmiş videoları görə biləcəyik. 10-20K arası izlənmiş videolar lazımdır. Ona görə bir az daha aşağı indirəm. Bir az daha aşağı indirəm və burada ingilis bir YouTuber var, onun kanalını açıb burada hazır saxlayıram. Daha sonra yenə eni aşağı, daha bir YouTuber tapdıq. Artıq bir neçəsini tapdım və növbəti işim həmin şəxslərin mail adreslərinə sadəcə təşrif göndərməkdir. Beləcə əlimizdə artıq 3 e-post və bir də Instagram adresi var. Gəlirəm növbəti bir səhifəyə, buradan maillərə daxil oluram. Daha sonra yeni mail yarat deyirəm və bura ilk e-post adresini yazıram. E-postu yazdıqdan sonra mövzu hissəsi önəmlidir, bunu boş qoymayın, çünki spama düşə bilər. Bura verdiyiniz xidmətin adını yaza bilərsiniz, məsələn, sizin üçün videoları düzəldirəm, videoları editləyirəm və s. Mən də təxminən buna bənzər bir şey yazacağım. Dedim ki, mən sənin uzun və kiçik videolarını editləyə bilərim. İndi isə mail yazmağa gəldim, burada açıqlamadakı qrupa daxil olaraq PDF-i yükləyə bilərsiniz və orada hazır şablonlar var. Amma mən özümdən bir mail yazmaq istəyirəm, indi yazım, sonda necə olduğunu başlayacağım. Əvvəlcə salam verdim, təbii ki, adını burada istifadə etmək önəmlidir. Daha sonra özüm haqqında qısa bir məlumat verdim və ona nə təşrif edəcəyimi dedim. Dedim ki, mən sənin uzun və kiçik videolarını, YouTube videolarını editləyə bilərəm, üstəlik uyğun qiymətlərə. Əgər bu maraqlıdırsa, xahiş elə mənə bildir və bu da mənim YouTube kanalımdır. Bunu yazdıqdan sonra öz YouTube kanalının adresini verdim. Təbii ki, bu istinad rolu oynayır, çünki o YouTube kanalıma girib mənim videolarıma necə edit elədiyimə baxa bilər. Daha sonra göndər düyməsinə basandan sonra bu maili göndərmiş oluruq. Artıq ilk təşrifimizi elədik və digər bütün kanallara da eyni yolla maillər göndərəcəm. Beləcə təşriflərimizi də göndərmiş olduq və hal-hazırda videonu növbəti günlərə təxirə salmaq istəmədiyim üçün onların verdiyi cavabı gözləməyəcəm. Əgər cavab verib vermədiklərini və yaxud nələr baş verdiyini öyrənmək istəyirsinizsə, bir neçə gündən sonra bu Instagram adresinə yaza bilərsiniz və yaxud çox güman ki, hekayələrdə paylaşmış olacağım. Hələlik isə bu qədər. Daha çox bu tərzdə video üçün abunə olmağı unutmayın. Görüşənə qədər.